İşlədikcə bizi xatırlayarsınız. İstəyərdik ki, sözləriniz var, hörmətli valideynlər, Değerli grup rehberliğim, sizlerin bugün bura toplaşmakta, ilin gurur verici uğuru paylaşmak için toplaşmışıq. Mənim əziz şagirdim Metin, bir asır şagirdi Metin, yüksek bal toplayarak bu sınav imtihanında 700 bal toplamıştır. Bu münasibətlə mən Metin'i təbrik edirəm. Metin doğrudan da istedadlı, ağıllı bir şagirddir. Mən bu uğuru gələcəkdə Metinin 11-ci sinif bitirib 700 bal toplamaq münasibətilə arzulayıram, təbrik edirəm ki, inşallah elə bir günü təbrik edək. Çox sağ olun. Allah sizə can